Şair dostumuz Əlvahid Çaylı yazır ki, zamanla korlanıb, dadı dəyişib, dostumu yaxından seçə bilmirəm. Dağlardan süzülüb axan sulardan etibar eləyib içə bilmirəm. Artıq əl tutmağı əl yadırğıyıb, şirin söz söhbəti dil yadırğıyıb, pərişan zülfümü tel yadırğıyıb, ipək saçlarıma köçə bilmirəm. Devranın olmasın belə gərdişi, tərsinə dolanmaq olub vərdişi, çətinə salıblar düzələn işi, bu əyri yollardan keçə bilmirəm. Dərdimin dərmanı sevgi, yar olub. Deməyin bu yolda şair xam olub, ürəyimdə arzu, niyyətim olub, eşqin badəsini içə bilmirəm. Taleyin hökmüdür, xoşbaxtlıq anı, bədəsil adamı gəl burada tanı, gözləri nəşəli görəndə yarı, əyninə libasın biçə bilmirəm. Əlvahidəm, insanlıqdır peşəm, çalışmışam közü aramla eşəm. Məhdər ocağında mərdlə görüşəm, deyəcək sözümü öncə bilmirəm. Dostumu yaxından seçə bilmirəm. Dostumu yaxından seçə bilmirəm.